Həzrət Peyğəmbər buyurdu: Allah mənim Mövlamdır. Mən də möminlərin Mövlasıyam. Mən kimin Mövlasıyam, bu Əli də onun Mövlasıdır. Peyğəmbər buyurur, kim Əliyə məhəbbət göstərsə, sevgi göstərsə, itaət göstərsə, o cənnət əhlidir, iman gətirmişlərdən sayılır. Kim əgər Əliyə düşmənçiliyi varsa, nifrəti varsa, o demək iman gətirməyir, o da cəhənnəm əhlidir. Bu açıq aşkardır. Və bunun harasını sıxılmışsınız? Sağlığında Əli əleyhissalamı qısqanırdılar. Həsədləri var idi. Həzrət Peyğəmbər əleyhissalam həcc mərasimindən qayıdır. Sonuncu həcc mərasimi. Ki Peyğəmbər o sonuncu həcc mərasimindən sonra dünyasını dəyişir. Minlərlə adam Peyğəmbərlə gəlir Qədirxum səhrasında, onlar ayrılacaqlar. Dünyanın dörd tərəfinə yol var. Oradan gediş var. Və hər kəs o həccdən sonra öz evlərinə qayıdırlar. Elə o zaman ayrılanda Peyğəmbərə ayə nazil olur. Əl-İmran surəsi buyurur ki, Ya Rəsulallah, sənə əmr olunanı cəmaata çatdır. Əgər bu əmri cəmaata çatdırmasan, 23 illik əziyyət çəkmisən İslamda, 23 illik ki, zəhmətin var, o hədər gedəcək. Yəni sənin risalətin tamamlanmayacaq. Əgər bu əmri cəmaata çatdırmasan, çox mühüm bir məsələdir. Görəsən nə məsələdir ki, bu 23 ilin müqabilində bu işi sən görməmisən. Bu iş sonuncu işdir, bunu görməlisən. Görməsən risalətin tamamlanmayıb və yarımçıq qalır. Peyğəmbər əleyhissalam bütün cəmaatı, orada olan insanları yığdı, dedi, eşidim sizə vacib bir xəbərim var ki, ayə nazil olubdur. Dəvələrin yüklərindən qoydular, Peyğəmbər əleyhissalam çıxdı ora, tarixi hədisini buyurdu, Səqələyn hədisini. Ki, buyurdu ki, mən sizə iki əmanət qoyuram. Bir, Allahın kitabı Qur'an-ı Kərim, bir də mənim itrətim Əhl-i Beytim. Quran və Əhl-i Beyt bir-birindən ayrılmazlar. Onlar qiyamət günündə Kövsər bulağının yanında mənə birləşəcəklər. Onlar bir-birindən bağlıdır. Quran və Əhl-i Beyt eyni dərəcədədir. Və bunlar canlı Qurandır. Və daha sonra isə buyurur, mən sizə öz canınızdan artıq deyiləm. Dedilər, bəli. Həzrət Peyğəmbər buyurdu, Allah mənim Mövlamdır. Mən də möminlərin Mövlasıyam. Mən kimin Mövlasıyam, bu Əli də onun Mövlasıdır. İlahi Əlini sevəni sən də sev, Əliyə düşmən olana sən də düşmən.